Bugün Noruz çərşənbələrinin üçüncüsü yel çərşənbəsidir. Yel təbiət üçün oyanan hava insan üçün nəfəs deməkdir. Yel çərşənbəsinə el arasında küləkli çərşənbə, yerli çərşənbə də deyilir. Bir zamanlar yalnız sudan ibarət olan həyata torpaq sonradan rəng qatdı. Amma həyatın varlığı üçün hava, yel də lazım idi. Yalnız o həyatı formalaşdıra bilərdi. Qədim Türk mifologiyasında yelin funksiyası da məhz bu idi. Yel çərşənbəsindən maraqlı, amma unudulmuş adətləri də var. Məsələn, bu çərşənbədə mütləq üyyət günü keçirilərmiş. Bu adətə son illərə qədər az da olsa bəzi kəndlərdə əməl edilib. İnsanlar bugün də ev işini təmizləyər, həyat bacasını səliqəyə salardılar. Məhz bu çərşənbədə təbiət oyanır və digər üç ünsürü məhz külək, yel hərəkətə gətirir, canlandırır. Axı, Novruzun özünün mahiyyəti yeni gün, yeni həyatın mərhələsinə atlamaq deməkdir, adlamaq deməkdir. Və bu çərşənbədə məhz insanlar hesab edərdilər ki, təbiətə verilən nəfəs, yeni külək insanlar üçün də yeni nəfəs deməkdir. İnsanlar küləyin bəşəriyyət üçün, insanlıq üçün vacib olduğunu ta qədim zamanlardan anlamışdılar və buna görə də külək çərşənbəsində xüsusi olaraq qeyd edirdilər. Yel çərşənbəsində əsən soyuq və isti küləklər yazın gəlişindən xəbər verir. Gün ərzində küləyin bir neçə dəfə dəyişməsi əslində havanın təmizlənməsi, yenilənməsi kimi qəbul edilir. Qədim adətə görə bu çərşənbədə qəfəsdə saxlanılan quşları və heyvanları azadlığa buraxmaq lazımdır. Yel çərşənbəsi ilə bağlı illərin sınağından çıxaraq bugünümüzə qədər gələn xalq hikmətləri, atalar sözləri də var. Yel əsib qoz tökülüb, yellə gələn sellə gedər. Yel apardığını qaytarmaz. Yel aparan yel ki, yerdə qalan mənimki. Yel qayadan nə aparar? Bu çərşənbədə, yel çərşənbəsində adətə görə südlü plov bişirilər, bulğur bişirilər və əlbəttə ki, Novruzun əsas atributlarından biri hesab edilən səməninin belinə qırmızı lent bağlanar. Bilirsiniz ki, artıq üçüncü çərşənbəyə qədər səmənimiz bir qədər boyatmış olur və küləklə bağlı, yel ilə bağlı Azərbaycan folklorunda müxtəlif bir çox deyimlər var ki, günün sonunda böyük bir tonqal qalanar, bütün əzizlər o tonqalın ətrafına toplanar, bayatılar söylənilər, məhz küləklə bağlı, şeirlər, nəğmələr deyilər. Suyun, odun və küləyin qovuşması torpağı oyandıracaq və beləcə yeni həyat başlayacaq. Bir sözlə, əsən yellər bizə yalnız gözəl, müjdəli xəbərlər, xoş hadisələr gətirsin. Gülnar İlqar qızı Emin Tağıyev, Tele Səhər.